Səməd Məmmədoğlu birinci Qarabağ müharibəsinin veteranı, ikinci Qarabağ müharibəsinin iştirakçısı. Bu 2020-ci il bizim üçün çox da asan keçmədi. Çox çətin bir il keçidik və qürur verici də bir il keçidik. Və biz bu müharibədə iştirak etdik və düşməni başa saldıq ki, yəni bunun sonu yoxdur. Bu haqsız bir müharibədir. Və biz illərdir qardaşlarımız idi, arzularımız məhv oldu. Körpə-körpə balalarımız məhv oldu. Yəni bu müharibənin heç bir mənası bir müharibəyə cəlb edildik və düşməni də başa saldıq ki, bu müharibənin sonu budur. Bu günləri o müharibə biz olmalıydı. Yəni bu haqsız işin axırı bax belə də qurtarmalı idi. Və mən buradan bütün xalqımıza, şəhid analarına, bütün o əskərlərin valideynlərinə təşəkkürümü bildirirəm ki, bu müharibə bizə bütün həm də bir həmrəlik müharibəsi oldu. Xalqımızın birliyi oldu. Bütün xaricdə yaşayan, müharibədə iştirak eləməyən mülki vətəndaşlarımız, analarımız, bacılarımız, qardaşlarımız, hər bir kəs bu müharibədə yanımızda oldu. Bu müharibədə bizlə çiyin-çiyinə döyüşdü. Bütün xalqımız bu qələbəni paylaşdıq. Bu xalqımız bu müharibənin sevincindən bəhrələndi. Və birlik oldu. Hər kəs əlindən gələni elədi. Biz bu birliyin hesabına bu dəmir yumruq kimi düşmənin sözümüzü dedik. Düşmənin başa saldı ki, bu xalqla belə zarifat etmək olmaz. Bu xalq böyük xalqdır. Yəni mənasız bir müharibə bizi cəlb etdilər illər uzuna. 10 minlərlə şəhidlərimiz oldu, qazilərimiz oldu. Və şükürlər olsun ki, bu günləri bizim torpaqlarımız işğaldan tam azad olunub və Azərbaycan xalqına gözün aydın olsun deyirəm. Və biz bir daha Allah Taala bizə bu acıları yaşatmasın. Bu şərəfli yolda, bu yolda bizim bu əskərlərimiz, bu veteranlarımız, qazilərimiz, Allah bunlara can sağlığı versin və biz bir daha bu acıları yaşamayaq. Mən bir daha deməli Azərbaycan xalqını bu qarşıdan gələn həmrəlik günü münasibəti ilə təbrik edirəm və bu bundan istifadə edib biz ömür boyu belə bir gözəl günləri yaşamaq Allah bizə nəsib eləsin. Amin inşallah. Amin inşallah.